İndiki Ermənistan bizim torpağımız. Albert Adarınovun el işi Bakıdadır. DTX Ruben Vardanyanın həbsiyle bağlı məlumat yayıb. Tərəflərin geniş tərkibdə görüşüb. Nəzərdə tutulan nazir. İrəlidə hardasa bir mina partladı. Gününə qədər mövcud olan qondarma rejim. Bunların xəstəliyi babudur. Ölkədən və dünyadan xəbəriniz olacaq. ARB xəbərin bugün olan əsas buraxılışı başladı. Studiyada Səlminə Ələkbərli də axşamınız xeyir olsun. Birinci Qarabağ müharibəsində itkin düşdüyü hesab edilən və şəxsiyyəti müəyyənləşdirilən daha 7 şəhid dəfn olunacaq. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası bununla bağlı məlumat yayıb. Dəfn olunacaq şəhidlərin 5-i hərbçi, 2-si isə mülki şəxsdir. Noyabrın 1-də hərbçilər Ələkbər Babayev Bakının Sabunçu Maşdağa qəsəbəsi şəhidlər xiyabanında, İsmət Piriyev Göyçay rayonu Çərəkə kəndində yerləşən şəhidlər xiyabanında, Möhbət Mustafayev Tərtər rayonu Seydimli kənd qəbristanlığında, Ramiz Mahmudov Zakata rayonu Aşağı Tala kənd qəbristanlığında, Şahid Məmmədov isə Şəki rayonu Orta Zəyzid kənd qəbristanlığında dəfn olunacaqlar. Mülki şəxslərdən Hidayət Qarayev Şuşa şəhər qəbristanlığında, Cahangir Səfərovun meyit qalıqları isə Ağdam rayonu Quzanlı qəsəbəsi şəhidlər xiyabanında torpağa tapşırılacaq. İrəvan sülh sazişinin imzalanmasının yaxın gələcəkdə reallığa çevrilməsini təmin etmək öhdəliyinə sadiqdir. Bunu Ermənistanın başnaziri Araratın rəhbəri Araik Arutyunyan jurnalistlərə açıqlamasında deyib. Bu baxımdan Ermənistanın başnaziri Nikol Paşinyan və Azərbaycan prezidenti İlham Əliyev arasında əlaqələr faydalıdır. Biz hələ razılaşdırılmamış o məqamlar üzrə razılaşmanın mümkünlüyünü görürük deyə Arutyunyan qeyd edib. Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan Bakıda keçiriləcək COP29 samitində iştirak etmək niyyətindədir. Bu iddia ilə Hıraparaq nəşri çıxış edib. Qəzet yazır ki, Mirzoyan ötən gün Hakim Mülki Müqavilə Partiyasının iclasında COP29-da iştirak etmək niyyətində olduğunu, Başnazir Nikol Paşinyanın razılığı ilə Bakıya səfəri zamanı erməni separatçıların danışıqlar çərçivəsində qaytarılmasını istəyəcəyini bildirib. Lakin Mirzoyanın bunu ciddi şəkildə tələb etməyəcəyi qeyd olunur. O, separatçılar qaytarılmasa belə samitə qatılıb bu məsələdə müzakirə aparacağını deyib. Bəli, COP29 yaxınlaşdıqca tədbirə dəvət edilən xarici ölkələrin hökumət və dövlət rəsmiləri öz iştirakını təsdiqləyirlər. İsrail prezidenti İshak Herzog noyabrda Bakıda keçiriləcək BMT-nin COP29 iqlim konfransında ölkəsini təmsil edəcəyini bildirib. Bu barədə o, prezident iqamətgahında İsrail nümayəndə heyəti ilə görüşündə bildirib. İsrailin başnaziri Benyamin Netanyahu-nun isə COP29-da iştirakı gözlənilmir. Qeyd edilib ki, Herzog Amerika Birləşmiş Ştatlar səfərindən sonra tədbirə qatılacaq. Latviya prezidenti Edgar Rinkeviç də COP29-da iştirak edəcək. Latviyanın Azərbaycandakı səfiri Edgar Skuyanın sözlərinə görə Azərbaycan prezidentinin dəvəti ilə Latviya dövlət başçısı Edgar Rinkeviç COP29-da iştirakını təsdiqləyib. Rinkeviç öz nümayəndə heyəti ilə iştirak edəcək. COP29-un keçiriləcəyi müddətdə tibbi xidmətin təşkili barədə bugün Təbibin və Səhiyyə Nazirliyinin rəhbərliyi açıqlamalar veriblər. Məlum olub ki, tədbir günlərində tibbi xidmətlərin keyfiyyətli və yüksək səviyyədə təşkil olunması üçün bütün səhiyyə qurumları koordinasiyalı şəkildə fəaliyyət göstərir.
Təbib COP29-un keçiriləcəyi müddətdə gücləndirilmiş iş rejimində fəaliyyət göstərəcək. Təbibin icraçı direktoru Vüqar Qurbanov COP29 çərçivəsində tibbi xidmətin təşkilinə dair keçirilən briefingdə dedi ki, COP29 ərəfəsində Koroğlu 28 may Elmlər Akademiyası metro stansiyalarında tibb məntəqələri təşkil olunacaq. Həmin məntəqələrdə 18 həkim, 18 orta tibb işçisi fəaliyyət göstərəcək. Bundan başqa təlim keçən ehtiyat briqadalarda 120 həkim, 120 orta tibb işçisinin olması nəzərdə tutulur. Yana xəsarətləri üçün ehtimalları nəzərə alaraq keyfiyyətli tibbi xidmət göstərmək məqsədi ilə Mərkəzi Neftçilər Xəstəxanasında bütün zəruri avadanlıqlarla təmin edilmiş yanıq şöbəsi yaradılıb. Zəhərlənmə ehtimalları üzrə kliniki tibbi mərkəzin toksikologiya şöbəsində müvafiq tibbi xidmətin göstərilməsi üçün çarpayılar hazır vəziyyətə gətirilib. Dövlət Turizm Agentliyi ilə əməkdaşlıq çərçivəsində COP29 ilə əlaqədar Atletlər kəndində gələcək qonaqların təhlükəsizliyinin təmin edilməsi, təcili tibbi yardım xidmətlərinin təşkil olunması və tibb məntəqəsinin qurulmasına dair işlər görülüb. COP29-da iştirakla bağlı xaricdən gələn qonaqlardan yayıla biləcək virus səbəbindən Azərbaycana qrip əleyhinə peyvəndlər gətirilib. Bunu isə Səhiyyə Nazirinin müavini Nadir Zeynalov bildirdi. Nazir müavininin sözlərinə görə COP29 tədbirləri zamanı qonaqlarda xəstəlik aşkarlanarsa, onlar profilaktik tədbir məqsədi ilə yoxlanışa alınacaq. Məqsəd həm bizim vətəndaşlarımızın mövsümü qrip xəstəliyindən qorumaqdır. Hər il olduğu kimi keçən ildə bu olmuşdu, ondan əvvəlki ildə olmuşdu. Bundan da başqa bu il gələn çoxsaylı qonaqların arasında respirator xəstəliklər, qrip və qripə bənzər xəstəliklər olarsa, bizim vətəndaşlarımıza bunun keçməsinin mümkün qədər qarşısının alınmasıdır. Unutmamalıyıq, COVID-19, hansı ki yenə də aktualdır, yenə gündəmdədir. Onun diaqnostikasıdır, qripdir və digər, Vüqar müəllim də qeyd edib, respirator xəstəliklərdir ki, onların diaqnostikası üçün lazım olan diaqnostik testlər mövcuddur, gətirilibdir. Nadir Zeynalov əlavə etdi ki, COP29 çərçivəsində ümumi 9 xəstəxana ayrılıb. Tibb müəssisələrinin hər birinə baxış keçirilib. Qeyd edək ki, 488 tibbi personala beynəlxalq konfrans çərçivəsində baş verə biləcək fövqəladə halların qarşısının alınması üzrə təlimlər, 331 nəfərə isə dil kursu keçirilib. Bakının Səbail rayonu Badamdar qəsəbəsi ərazisində qaya parçalarından kənar dairəvi yola doğru uçqun təhlükəsi aradan qaldırılıb. Fövqəladə Hallar Nazirliyinin aidiyyəti qurumlarla koordinasiyalı şəkildə həyata keçirdiyi təxirəsalınmaz tədbirlər nəticəsində uçqun riski olan qaya parçaları ərazidən götürülərək yaranan təhlükə aradan qaldırılıb və avtomobil yolunda nəqliyyat vasitələrinin təhlükəsiz hərəkəti bərpa olunub. Paytaxtın Binəqədi rayonu ərazisində zəncirvari qəza baş verib. Qəzaya sərnişin avtobusunun səbəbi olduğu deyilir. Hadisə nəticəsində ölənlər var. Hadisə axşam saatlarında Binəqədi rayonu ərazisində baş verib. Binəqədi şosesində hərəkətdə olan 133 nömrəli avtobus işıqforun qırmızı işığına məhəl qoymayaraq yolu keçməyə cəhd edib və Zəngəzur küçəsində hərəkətdə olan Opel Corsa markalı avtomobilə çırpılıb, elə yerdə şüşə qırıntılarını da görmək mümkündür. Qəza nəticəsində zərbənin təsirindən Opel Corsa'nın sürücüsü Azər Eyyubov Çanqan və Hyundai Santa Fe markalı avtomobillərlə toqquşaraq zəncirvari qəza edib. Əraziyə təcil tibbi yardım birqadası cəlb olunsa da Opel Corsa'nın sürücüsü 39 yaşlı Azər Eyyubov və onun yaşıdı sərnişin Cavid Məmmədov hadisə yerində ölüblər. Daşıyıcı şirkətdən bildirildi ki, qəza baş verən vaxt avtobus xəttdə olmayıb. Saat 23:18 radələrində Binəqədi şosesi ilə Zəngəzur küçəsinin kəsişməsində Çinar MMC-nin istismarı olan avtobusun iştirakı ilə yol nəqliyyat hadisəsi baş vermişdir. Hadisə zamanı avtobusu sürücü Mehdiyə Vəşbər idarə etmiş, qəza avtobus xəttdən kənar olan zaman, yəni qaraja yollandıqda baş vermiş və salonda sərnişin olmamışdır. Baş verən qəza ilə bağlı təəssüfləndiyimizi bildirir, minik maşında olan və dünyası dəyişənlərin yaxınlarına başsağlığı verir. Faktla bağlı cinayət işi başlanılıb, araşdırmalar davam edir. Səbinə Həsənova, Royal Muğanoğlu, Vasif Miradəmoğlu, ARB Xəbər.
Bakının Nizami rayonunda hamının Vasmoy bazarı kimi tanıdığı ərazidə təmizləmə işlərinə başlanılıb. Rayon rəhbərliyi ərazinin görünüşünə xələl gətirən, qanunsuz quraşdırılan köşklərin və küçə ticarətinin yığışdırıldığını deyir. Oturmuşduq bir qırağda, nəsə qazanıldı. Bir saat sənə vaxt verirəm, sök dağıtmasam, traktora verib dağıdacağım. Bəs bu 1 milyon adam hara gedər, harada işləyər? Bəs bu malları nəyə edəcəksiniz? Oturub yandıracaq. Nizami rayonunda Naxçıvanski küçəsi boyunca yerləşən 8-ci kilometr bazarı ətrafındakı küçə ticarətinin yığışdırılmasına ötən gündən başlanılıb. Küçə satışıdır da belə olmalıydı. Nə qədər adam çörək qazanırdı. Səhərdən ağlayanı bir tərəfə, o tərəf yazıqdılar. Balada polkuydu, hər şey üçün. Nə dedilər, yəni hara keçəcək? Köçmə söhbəti heç demirlər. Malları əlində qalan sahibkarlar nə edəcəklərini müəyyənləşdirməyiblər. 25-30 min o qədər, daha çox. Qardaşı 50 min ziyandır. Sezon malını vurmuşuq, sezon boyunca bağlıqası o mal saxlamasa qalır əlimizdə. Bazar yığdılar da, tufanımız dağıldı. Bu nətər olacaq? Yəni, heç nə yoxdur, 20 min borcumuz var. Bazarda qiymətlər münasib olduğundan alıcısı da çoxdur. Onlar üçün də qərar gözlənilməz olub. Yöntəm qiyməti alırdıq. Gətirirdim deyir, indi bugün gətirmişdim dəyişim, gəlirəm ucu dağıdıblar. Ümumiyyətlə, buradan keçmək mümkün deyildi. Səkin üstünə düzülmüş piştaxtalar piyadanın hərəkətinə mane olurdu. Çox sıxlıq olurdu bura. Həqiqətən də gedib gəlmək çətin idi. Ancaq yenə də onların zəhmətinə heyfim gəlir. Həm səliqə səhman olur, həm gediş gəliş yaxşı olur. Nizami rayonu icra hakimiyyətindən bildirildi ki, səliqə səhmanın bərpa olunması üçün həyata keçirilən işlər çərçivəsində küçə ticarətinin təşkil olunduğu piştaxtalar sökülərək ərazidən yığışdırılır və sahibkarlar bazar daxilində fəaliyyətlərinə davam edə bilərlər. İşlər yekunlaşdıqdan sonra ərazidə təmizlik, abadlıq və yaşıllıq işlərinin aparılması nəzərdə tutulur. Qurumdan o da deyilib ki, bazarda çalışan şəxslərə abadlıq işlərinin aparılacağı ilə bağlı bir ay öncə xəbərdarlıq edilib. Türkanə Əlisoy, Cavad Qədirov, Südabə Sabirqızı, ARB Xəbər. Gəncədə yaşayış evində yanğın olub. Hadisə Hacı Zeynalabdin Tağıyev küçəsi 2-ci dalan 15 ünvanında Antonida Bayramovaya məxsus yaşayış evində qeydə alınıb. Ev sahibi 76 yaşlı nit küsurlu qadının köməyinə qonşuları gəlib və dərhal yanğın söndürən briqadası çağırılıb. Əraziyə gələn yanğın söndürənlər alovu vaxtında ram edə və ətraf tikillərə keçməsinin qarşısını ala biliblər. 3 otaqdan ibarət evdə alovun alışdığı hissədə yerləşən televizor və bir neçə məişət avadanlığı yanaraq yararsız hala düşüb. Gördüm, belə telefonu tutubdu, telefona çığırır. Bu elə bir pajari çağırır. Mən də çıxıb gedirdim, uşaq da evdə yatır. Mən yaxşı bildim, bunun səsinə gəldim ki, yəqin oğlu bunu sudurqa verir. Dedim, yəqin oğludur. Mən pərdəni belə açdığına gördüm, küsurca çıxır işə. Tez qaçdım küçüyə ki, pajari gəlsin. Özümüz burada kömək elədik. Pajari gəldi, kömək elədi, söndürdülər. Şabaxının mədrəsə qəsəbəsinin sakinləri su və yol problemindən əziyyət çəkirlər. 2500-dən çox sakinin məskunlaşdığı qəsəbənin nə yolu, nə də suyu var. Əməkdaşımız Cavanşir Seyfəddin oğlu həmin əraziyə yollanıb və sakinlərin problemlərini işıqlandırmağa çalışıb. Gündə bir iki vedrə su alırıq, o da bizim maddi vəziyyətimizi ödəmir. Bununla ya xörək pişirək, ya paltar yuyaq, bilmirik neyniyədir. Gözümü açandan buralarda olmuşam. Mən bütün bu mədrəsənin siftəsinə də bələdəm, indisinə də bələdəm. İndi bu ermənilər gedəndə buraları dağıdıb getmişdilər. Ondan buraca biz 30 ildir burada su görmürük. Bir lapet 3 damla suyu 15 manata alıyoruz. Heç qəbuluna düşmək olmur traktorun ki, yalvarırıq, yaxarırıq qapısına gedib ki, sağ Allah bizə bir kan, sən su gətir, 3 ton tutur ya tutmur o sən. Su gətirir o qiymətə, özə yalvarırıq, yaxarırıq. Müzik
Mədrəsəlilərin günü ailəsini su ilə təmin etmək üçün yollarda keçir. Elə qəsəbəyə hər gün su gətirən traktor sürücüləri də tələbatın çox olduğunu, su daşıyıb çatdıra bilmədiklərini deyirlər. Sakinlərin yeganə su mənbəyi kəndin aşağı hissəsində yerləşən dərədən axan bulaqdır. Su gətirmək üçün gün ərzində ən azı 4-5 dəfə kilometrlərlə yolu qət etməli olurlar. Qışda, qarda, yayda, bu istidə, bu yollarla su daşımaqdan daha bizdə can qalmır. Suda su olsa nə dərd? Bir barmaq su axır, millət də oraya yığılır, hamı çörəklərdə qırılır. Gündə 10-15 il su aparırıq, kəndin yuxarısından gəlir. Yolumuz uzaqdır, uşağımız var, böyümüz var, işə gələn, çöldən gələn yumağı istəyir. Ondan sonra paltara, tol, cüzə kənd yeridir, uşaqdır, tut gündə çimizdirməsə onu əmələ gəlmir. Kilometrlə get, su gət, paltarını yiyy, bir də get, gət yaxala, bir də get, gət çay qoy, gündə neçə dəfə biz o suya inək. Bax, onunla paltar yiyilər təmizlənər mi? Sakinlərin sözlərinə görə ən böyük çətinliyi yay aylarında yaşayırlar. Temperatur yüksəldikcə suya tələbat artır. Bulağın suyu isə azalır. Bu səbəbdən bəzən bulaq başında növbə üstündə davada olur. Bir dalcı su aparana kimi ölürük. Bir-birilə kişi gör, hamısını gözləyir. Qoy bir qadın, bir kişi, bir qadın, bir kişi. Gel olsun da. Kişinə rəhmətlər o çirvi verir ki, gedər doldurar. 3 saatdır. Hələ mindən beləkən nə qədər duracaq ki, o çirvi gələcək. 6-7 saatdan 1-5 litr, 3 litr su aparırıq. Onunla biz nə görək, nə iş görək? Sakinlər iddia edir ki, ətrafda su mənbələri çox olsa da, aidiyyatı qurumlar qəsəbəni su ilə təmin etməyə nədənsə maraq göstərmir. Kəndin bir kilometrliyində yerləşir bu göl. Hansı ki, bu sudan istifadə edib, hovuz tikib, bu suyu ora vurub, oradan kəndə paylamaq olar ki, cəmaatın ehtiyacı düzələr. Heç olmasa, texniki su kimi bu cəmaat paltarını yumağına, yuyunmağına, çimməyinə, hamamında istifadə edə bilər. Qaldı ki, bu suların mənbəyi var, bulaqlar var burada. Bax, bu sudan yuxarı biraz da geçsək, görəcəyik ki, orada böyük bulaqlar var ki, həmin bulaqlardan gələn sudur burada yığılır. Qəsəbədə problem tək su ilə də yekunlaşmır. Mədrəsə sakinləri həm də yolsuzluqdan əziyyət çəkir. Qəsəbəni rayon mərkəzi ilə birləşdirən 5 kilometr yol dağılıb, sıradan çıxıb. İstismar müddətini başa vuran yolda uzun illərdir heç bir iş aparılmayıb. Bu yolu biz əslində 8-10 dəqiqə getmək əvəzinə 1 saatda, yarım saatda zorla rayona çatırıq. Bütün çalığa çıxır. Demək olar ki, maşın sürən hər kəs 2-3 dəfə bu yolu gedəndən sonra qalır ustalarda. Xəstəmiz xəstələnir, uskoru çağırırıq. Uskoru gəlir, yolda sınır, xəstəmiz evdə ölür. O xəstəmizi yumağa su da tapmırıq. O suyu da gətirmək üçün o ölü yəsi gərək o traktora deyək ki, sən get gedən su gətir, bugün növbə tut oradan su gətir, bu adam dünyasını dəyişmiş ölüsünü yuyub dəfn eləsinlər. Xahiş edirəm ki, aidiyyatı təşkilatlar, bu bizə qulaq asan təşkilatlar, nazirliklər bu məsələ ilə ciddi məşğul olsunlar. Aidiyyatı qurumlar da problemi diqqətə saxladıqlarını deyirlər. Həllinə gəlincə... Həmin əraziyə baxış getirilmişdir. Tez bir zamanda həmin ərazinin layihəsi hazırlanacaq və qəsəbə sakinləri içməli su ilə təmin olunacaqdır. Söz gedən avtomobil yolunun ümumi uzunluğu 10 kilometrdir. 15 kilometr hissəsi tərəfimizdən əsas şəkildə təmir olunub. 5 kilometr hissəsində isə cari təmir işləri icra olunub. Söz gedən o 5 kilometr hissəsinin əsas şəkildə təmiri ilə bağlı təkliflər hazırlanan aidiyyat üzrə təqdim olunub. Növbəti investisiya proqramı çərçivəsində həmin 5 kilometr hissənin də tərəfimizdən əsas şəkildə yenidən qurulması nəzərdə tutulur. Beləliklə, verilən vədlər öz təsdiqini tapsa, tezliklə mədrəsəlilərin illərdir davam edən problemləri də həllini tapmış olacaq. Əks təqdirdə qarşıdan gələn qış onlar üçün yenə çətin keçəcək. Gülgəz Mustafayeva, Cavanşir Seyfəddin oğlu, Şamaxı. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Milliyyətçi Hərəkət Partiyasının lideri Dövlət Baxçalının PKK terror təşkilatının həbsdəki lideri Abdullah Öcalanın parlamentə gələrək qruplaşmanın buraxılmasını elan etməsinə dair təklifinə münasibət bildirib. Partiyasının iclasında çıxış edən Türkiyə lideri Dövlət Baxçalının təklifini dəstəkləyib, hətta bunu tarixi fürsət kimi dəyərləndirib. Dövlət bəy cəsarətli çıxışları ilə daima tarixə istiqamət verən bir liderdir, deyə Ərdoğan qeyd
edib. Türkiyə Prezidentinin sözlərinə görə Cümhuriyyət hər hansı bir şəxsin, zümrənin, kütlənin, məzhəbin, etnik qrupun cümhuriyyəti deyil. O, bu cümhuriyyətin həm Türkün, həm də Kürdün cümhuriyyəti olduğunu vurğulayıb. Xatırladaq ki, Abdullah Öcalan 1999-cu ildə həbs olunub və terrorçuluq fəaliyyətinə görə ölüm cəzasına məhkum edilib və bu hökm daha sonradan ömürlük həbs cəzası ilə əvəzlənib. Öcalan həbs cəzasını İmralı adasında tək adamlıq kamerada çəkir. Gərginliyin davam elədiyi Gürcüstanda Prezident Saloma Zurabişvili'nin açıqlamalarına hökumət səssiz qalmayıb. Prezident seçki saxtakarlığı iddialarına görə baş prokurorluğa çağırılıb. Gürcüstan Prezidenti Salome Zurabişvili baş prokurorluğa dəvət edilib. Zurabişvilinin parlament seçkisindən sonra seçki saxtakarlığı iddiaları ilə bağlı araşdırmalara başlanılıb. Prezidentin dindirilməsi oktyabrın 31-nə təyin olunub. Baş prokurorluq prezidentin, partiyaların və müşahidəçilərin səsləndirdiyi bütün faktları öyrənəcəyini və saxtakarlıqlar barədə məlumatı olan hər kəsi sorğu-sual edəcəyini söz verib. Zurabişvilinin məlum açıqlamasına gəlincə, o səsvermə prosesində qanun pozuntularına yol verildiyini, xalqın səsinin oğurlandığını iddia edir. Qanun pozuntularına yol verilib, insanlara təzyiqlər olub, əhalinin səsləri, gələcək uğurlanıb. Düşünürəm ki, siyasi partiyalar Avropalı müttəfiqlərimizin dəstəyi ilə seçkinin yenidən keçirilməsini istəyir. Onların ədalətli olacağına əminik. Həmçinin qərb tərəfdaşlarımız seçki ilə bağlı daha çox analiz edirlər. Siyasi partiyalar da özlərinə strategiya hazırlamalıdırlar. Ölkəmizi müharibədən uzaq tutacaq şey demokratiya və Avropaya gedən yoldur. Hakim Gürcü Arzusu partiyasının icraçı katibi Mamuka Mindinaradze də Zurabişviliyə prokurorluqla əməkdaşlıq etməyi məsləhət görüb. Bildirib ki, prezident demokratiyanın tərəfindədirsə, o saxtalaşdırma sübutlarını təqdim etməlidir. Prezident Zurabişvili ittihamlarını əsaslandırmalıdır. Biz səsvermə prosesinin ədalətli keçdiyini sübut etmək üçün prokurorluqda istintaqın bir hissəsi kimi istənilən seçki məntəqəsini açmağa hazırıq. Prezident və müxalifət liderləri ittihamlarına görə cavab verməlidirlər. Ekspertlər seçkini uduzduqdan sonra qərbin təxribatlara başlamasının gözlənilən olduğunu deyir. Zurabişvilinin seçki sonrası etiraz dalğasını genişləndirməyə çalışması aksiya təşkil etməsi təsadüfi deyil. Gürcüstanın baş naziri İrakli Kobakidze də açıqlamasında parlament seçkisinin təmiz, şəffaf, rəqabətli və demokratik keçdiyini, hər şeyin yenidən yoxlanılmasının mümkünlüyünü qeyd edib. Yeri gəlmişkən, müxalifət liderləri Zurabişviliyə seçki saxtakarlığı haqqında bəyanatı ilə bağlı açıqlama vermək üçün prokurorluğa getməməyi məsləhət görüblər. Onlar bunu Gürcüstan prokurorluğuna etibar etməkləri ilə əsaslandırıblar. Son qərarı isə Zurabişvili verəcək. Prezident ya iddia etdiyi seçki saxtakarlığına dair sübutları prokurorluğa təqdim etməlidir, ya da müxalifət liderləri ilə birgə seçkinin nəticələrini qəbul edib vəziyyətlə barışmalıdır. Son məlumata görə Gürcüstan prezidenti mümkün seçki saxtakarlığı ilə bağlı baş prokurorluqda dindirilməkdən imtina edib. Saloma Zurabişvili baş prokurorluğa prezidentin öz işi ilə məşğul olduğu müddət ərzində onların da elə öz işi ilə məşğul olmalarını tövsiyə edib. Prezident seçkisini işıqlandırmaq üçün Amerika Birləşmiş Ştatlarına gedən Rusiyalı jurnalistlər hava limanında həbs edilib və İzvestiyanın operatorunun ölkəyə giriş icazəsi inzibati səbəblərə görə ləğv olunub. Bunu Rusiyanın Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova bildirib. Zaxarova qeyd edib ki, Amerika hakimiyyəti Vaşinqtondakı rus diplomatlarına Rusiya vətəndaşlarının həbsi barədə məlumat verməyib. O, operator vizasının ləğvinin səbəbləri ilə bağlı çaşqınlıq olduğunu bildirib və bunun əvvəlcədən xəbərdarlıq edilmədən baş verdiyini vurğulayıb. Bu arada Amerika Birləşmiş Ştatlarının Maliyyə Nazirliyi Rusiyaya qarşı sanksiyaları genişləndirib. Qara siyahıya düşənlər arasında Rusiya Müdafiə Nazirinin müavinləri də var. Rusiyada fəaliyyət göstərən Transmash Holding şirkətinin baş direktoru Kirill Lipa da məhdudiyyətlərlə üzləşib. Yeni siyahıda ümumilikdə 32 nəfərin və çox sayda Rusiya şirkətinin adı yer alıb.
Ukrayna Prezidenti Volodymyr Zelenski ordunun geri çəkilməsinin səbəbini açıqlayıb. Onun sözlərinə görə Ukrayna cəhbədə yalnız qoşunlardakı çatışmazlıqlar səbəbindən geri çəkilir. Mən qoşunların sayı nisbətində bəzən 8 dəfəyə dək fərq olduğu barədə məlumat alıram. O zaman qarşıda 2 seçim olur. Sağ qalmaq və ya ölmək. Belə olan halda hərbçilər geri çəkilməli və həyatlarını xilas etməli olduqları barədə göstəriş verirəm, deyə Zelenski bildirib. O, həmçinin ordunun Rusiya ərazisindəki Kursk Atom Elektrik Stansiyasını ələ keçirmək imkanı olduğu halda buna cəhd etmədiyini bəyan edib. Biz heç vaxt bunu etmək istəməmişik, çünki bunu etsəydik Rusiyaya bənziyəcəydik. Məqsədimiz heç də kritik cəhətdən vacib infrastrukturu ələ keçirmək olmayıb. Dünyanın diqqəti həm də İspaniyadadır. Güclü daşqınlar nəticəsində bu ölkədə böyük fəlakət yaranıb. Təbiət hadisəsi zamanı 70 nəfərdən çox insan ölüb. Qurbanlar üçün 3 günlük oktyabrın 31-dən noyabrın 2-sinə dək matəm elan edilib. Xarici İşlər Nazirliyi də daşqın nəticəsində həyatını itirənlərlə bağlı İspaniya hökumətinə başsağlığı verib. İspaniyanın Valensiya şəhərində güclü yağış nəticəsində ölənlərin sayı 60-ı ötüb. Onlarla insan gecəni yük və minik avtomobillərində, mağaza və yanacaq doldurma məntəqələrinin damında, eləcə də yollarda ilişib qalmış avtomobillərində keçirib. İtkin düşənlər üçün axtarışlar davam edir. Ölkənin Müdafiə Nazirliyi Valensiyanın bir çox yaşayış məntəqələrini basan palçığı təmizlədikdən sonra daha çox cəsədin tapılacağı və ölənlərin sayının artacağı ehtimalı ilə əlaqədar səyyar morqlar təşkil edib. Meyitlərin çıxarılması üçün 9 məhkəmə tibb ekspertiza qrupu təyin olunub. Əvvəl burada yağış yağmırdı. Sel dağdan gəldi. Özü ilə birlikdə də dağıntı gətirdi. Bu həqiqətən də çox güclü idi. Sel dağdan gəlib. Bura aşağı hissə olduğu üçün daşqın daha çox dağıntıya səbəb olub. Bütün əşyalarımı itirmişəm. Biz bundan sonra nə olacağını bilmirik. Biz hazırda pis vəziyyətdə qalmışıq. Gecəni yatmamışam. Hər şeyin yaxşı olduğuna əmin olmadan rahat ola bilmərəm. Daşqın nəticəsində cənub rayonlarında irimiqyaslı fəsadlar yaranıb, əkinçilik sahələri su altında qalıb. Yüzlərlə avtomobil sıradan çıxıb, ağaclar aşıb, yollar və körpülər dağılıb. Yağış 155 min nəfərə təsir edən elektrik kəsintilərinə şərq və cənub şərq əyalətlərində yolların bağlanmasına səbəb olub. Madrid və Valensiya icması arasında həmçinin Barselonaya gedən Aralıq dənizi dəhlizində yüksək sürətli dəmir yolu xidməti gün ərzində fəaliyyətini dayandırıb. Əlverişsiz hava səbəbindən Malaqada içərisində 300 sərnişin olan sürət qatarı reisdən çıxıb. Valensiya hava limanına enməli olan 22 reis yağış və güclü külək səbəbindən İspaniyanın digər şəhərlərinə yönləndirilib. Şəhər meriyası məktəblərin fəaliyyətinin dayandırıldığını, parkların bağlı qalacağını bildirib. İspaniyanın baş naziri Pedro Sanchez daşqın riski davam etdiyi üçün vətəndaşları ehtiyat tədbirləri görməyə çağırıb. Davam edirik. 2020-ci ildən indiyə dək 170 min hektardan çox ərazi minalardan təmizlənib. Bunu ANAMA İdarə Heyətinin sədri Vüqar Süleymanov deyib. Qeyd edib ki, bu müddət ərzində aşkarlanan piyada əleyhinə mina sayı 34.477-dir. Tapılan tank əleyhinə mina 20.906, partlamamış hərbi sursat 109.544-dür. Mina təmizləmə əməliyyatda cəlb edilən resurslara gəlincə 2.482 əməliyyat heyəti, 164 mina axtaran it və 85 mina təmizləyən maşınlar cəlb olunub. Bu ilin iş planına əsasən təmizlənən ərazi 60 min hektardan çoxdur. Təmizləmə göstəricilərinin illik 65 min hektara çatdırılması nəzərdə tutulur. Qeyd edək ki, bugün Mina Təmizləmə Agentliyi ilə Qarabağ Dirçəliş Fondunun donor və tərəfdaşlarının işgüzar görüşü keçirilib. Qarabağ Dirçəliş Fondunun rəhbəri Rəhman Hacıyev jurnalistlərə açıqlaması deyib ki, Mina Təmizləmə Agentliyinə 3 yeni mina axtaran it təqdim olunub. İnanmaq istəyirəm ki, bu gözəl təşəbbüs davamlı olacaq və bizim ölkəmizdə fəaliyyət göstərən digər şirkətlər və sahibkarlar da bu gözəl mesaja qoşulacaqlar və Qarabağ Dirçəliş Fondunun dəstəyi və vasitəçiliyi ilə ANAMA-ya digər itlərin və ümumiyyətlə maddi texniki bazanın gücləndirilməsi üçün tələb olunan vasitələrin iyanə etməsinə başlayacaqlar.
Hürmet tamaşaçılar, sonuncu haberimiz idi. Buraxılışımızı yekunlaşdırırıq. Sabahdan eyni vaxtda görüşəcəyik. Diqqətinizə görə minnətdaram. Bunların xəstəliyi var budur.